Yuxuya həsrətəm dünəndən bəri. Dostu gözləyir. Göz qırpmaq olmaz. Yatma, sol üstündən yıxılana gəl. Yenicə yuxuya getmişdim biraz. Sübh oldu, onlara bildirmək gərək. Sofya Pavlovna! Xata çıxar, ha? Sizin söhbətiniz çəkdi sabaha. Hanım qız! Aleksey Stepanic! Hey, karsın! Onları qorxutmur heç şey. Birdən ona gəlsə, ayızlı qonaq, halımız nə olar? Dikəl bu şıltaq, bu aşiq hanıma qulluq eləsən. Yaxşı, qutarın, sabahdır. Saat içəri, saat nəsən? Saat? 7, 8, 9, yalan deyirsən. Eşidirlər, qanmaq istəmirlər, ha? Pəncərəni açın. Yaxşısı budur, saati bir qədər çəkin qabağa. Çalırsa qoy çalsın. Səsi gəlir, gah da piyano. Hələ tez deyil mi Sofya ki bu? Aha, inan ki özüm bilmədən. İnanın ki özüm bilmədən. Sizi gözdən uzaq buraxmaq olmaz. Qəsdən səs salırsam, nadinc, körük boz. Sofya yatmıyır mı? İndicə yatdı. İndicə yatdı? Bəs gecə? Səhərəcən. Kitab oxumaqaydı. Gör ha, əcəb işlər törgüb, əcəb. Otağa qapanıb günlər uzunub, filan kitablar oxuyur. Onu başa sal, qorusun qoy gözlərini. Bir də oxumaqdan nədir ki fayda? Filan kitabları qoymur o yata, rus kitabı. Dərhal yatırdır məni. Duranda deyərəm, ancaq gedin siz. Qorxuram oya da onun səsiniz. Bəli də, sadı öz oxudur. Bütün məhəlləni səs güyüdür. Heç baxmayın,
Ancaq əvəzinizdə mən cavab verməli olacam mən. Dözək ayrılığa bütün gün yenə. Gelin, tez ayrılın Allah aşkına. Gelin. Bu nə həngamədir? Malçəli, sənsən? Bəli. Nə gəlirsən burada bu tezdə? Oho, Sofya da buradadır. Xoş gördük bizim. Nə var? Nə tez durmusan? Allah da sizi nə tez rastlaşdırıb. Bu necə işdir? Ata, o indi gəlmişdi. Bəli, mən gəzintidən indizə qayıtdım. Olmazmı ki sən? Gəzməyə başqa bir göğüşə seçəsən, zəmsə qalxmamış hələ yatanda, yanında hazırdır cavan bir oğlan. Dəşqatlı qızların bu əyləncəsi, şübhələk əfsanə oxuyur onlar. Elə kitabların budur meyvəsi. Yenə başladı. Başım hələlir. Yaman bir halam. Leyza, siz bura qaçaraq gəldiyinizdən laf dəli olmuşdum. Çox minnətdarım. Demək, mən qaçaraq gəlmişəm bura. Mən səni qorxudub içindirmişəm. Yox, xətrimə dəyirsən Sofya Pavlovna. Bütün gün quduz tək qaçmaqdır peşəm. Mənəm cavab verən gəlib gedənə. Qulluq işi isə bir dərddir mənə. Yəni bir dərd isə heç gözləməzdim. Bilməzdim, aldadır məni. Atam, kim? Məzəmmət eyyib deyil hər yetən, çox zaman boş yerə düşsənirəm. Ağlama, olanı deyirəm açıq. Sənin tərbiyən üçün az mı çalışdım? Anam vəfat etdi. Madam Rozyeli ikinci ana tək gətirdim bura. O mehriban qarı böyütdü səni, gözəl xasiyyətlər. Çoxudur onda. Cəsarət edirəm ağam. Dinməsən. Əcəb zəmanədir. Bilmirsən hardan necə başlayasan. Bir nəfər belə yaşına müvafiq danışmır. Hələ qızlarımız daha betərdir. Saftır, əsildir. Onları karlayan əcnəbi dildi. Nazla ah çəkməyi, nazla gülməyi, rəqsi, oxumağı, qərəz hər şeyi qızlarımız bilsin, öyrənsin deyə neçə tərbiyəçi yığırıq evə. Elə bir qızını böyüdüb hərə, oyunbaz meymuna verəcək hərə. Cənab, sən niyə gəlmişsən? Buyur, cavab ver. Nəslin nəcabətin naməlum ikən səni ailəmə qəbul etdim mən. Dedim katibim ol, etdim asestor, Moskvaya mənim sayəmdə gəldi. Mənsiz pas atmışdın verdə yəqin. Atacan, hissəmək nə haqdır, o da bu evdə yaşayır. Qan olmadı ki ha, istəyilmiş başqa otağa gedə yol azıb. Yol azıb? Bəli. Ya özü gəlir? Yox. Bəs onda nə üçün ikiniz bir yerdəsiniz? Heç belə təsadüf eşidilirdi, hə? Siz burada Liza ilə söhbət edəndə səsiniz məni yamanca qorxuddu. Qaçaramazını gətirdim bura. Bəli, mən də səsə gəldim. Səsə gəl. Çox qəribədir. Süf açılmamış. Səsin sən demə hamını buraya toplayıb bir-bir. Axı niyə gəldin mənim səsimə, hə? Kağızlar var idi. Bu çatmırdı, bax. Kağızlar üçünmüş bu canəşanlıq. Gedək görək, nədir o kağız çoğaz? Gətirdim ki, sevdim xəbərdar. Bunları təhsiz bıraxmaq olmaz. Kağızsız olanı var, səhv olanı var. Onların günbəgün çoxalmasından ölümdən qorxan tək qorxuram, inan. Sizə qalsa, hər gün çoxalar onlar. Ancaq nə iş olsa, məndə adətdir. İmza edildi mi? Qurtardı, getdi. Bu da sizə deyin, gülüb oynamaq. Gülmək yeri deyil idi. Bax, gözlərimdə dünya ana toramdır. Cəza bir şey deyil, söz sov yamandır.
qoy desin. Qorxmuram. Atam məni düşündürür. Tək atam. Bu vaxtda can deyin gəl idi. Sərt idi. Bundan belə nə olacaq özündə. Dərd budur ki, mənim axmaq rəyimə əhəmiyyət vermədiniz heç də siz. Təhvil alın. Bu da bəla, bu da dərd. Nə lazımdır sizə yaxşı məsləhət? Bu havayı məhəbbətdən, sevgidən xeyir gəlməz demədimmi sizə mən? Demədimmi Moskvalı ağalar qızlarına elə bir ər arzular ki, ulduzla dolu olsun sinəsi. Böyük olsun vəzifəsi, rütbəsi. Fayda yoxdur amma təkcə rütbədən. Bir də gərək pullu olsun kürəkə. Ziyafətlə, keyflə keçsin həyatı. Elə biri polkovnik salozub. Həm yaxşıca dövlət qıdır var tutub, həm general olmaq üçün canıdır. Bəd olmaz. O əskərlikdən, cəhədən dən vuranda digər ona qulaq ver. Gələsindən fərli bir söz olmasın. Ona getmək, göra getmək birdir bir. Düzdür. Dilli olsa da çox sadədir. Ancaq xanım, bunu yəqin bilin ki, Aleksandr Andreyeviç Çarski həm dillağızlıdır, həm də şən. Hərbi mülkü rütbəllər içində kim vardır ki Çarski ilə bəhs edə? Pərt eləmək istəyirəm sizi mən. O gün keçib qaytarılma seç çəkəz. Ancaq yada düşür istər istəməz. Necə yəri yada düşür? Çarski ancaq adam bəzəməyi bilir. Ki güldürsə də mən onun şıxlığı, bunu hər kəs bacara bilər. Elə bu, yadımdadır. Ayrılanda o sizdən, sen kimi yaş döktüyünü görüb mən dedim, ağlamayın ağa, gülün siz. Hey, dedi Liza, bu yaş deyil səbəbsiz. Kim bilir ki, qaydınca bura mən, nələr çıxmış olacaq dəlimdən. Demə yazıq, duyubmuş ki, üç səhif. Eşik Liza, öz həddini aşma ha. Mən alıram taksirimi boynuma. Amma haçan vəfasızlıq elədim. Kim dalıya bilər məni burda ki? Çatski ilə düzdür. Birgə boyatdıq. Bu arada yaxın dostluq yarattı. Amma sonra onun bizdən xoşu gəlmədi, bax. Atıb bizi uzaq ölkələrə getdi. Sadiqdirsə əgər biri sevgiyə, ağıl biri arxasınca niyə uzaq ölkələrə yollanır? Aleksandr Andreyeviç Çarski! Ayaq istəsiz dan sökülməmiş. Məndən sizə hörmət, izzət, pərəstiş! Beləmi qəbul edirlər? Bir həftə keçməmiş aradan güya ilə dünən bir-birimizi təngə gətirmişik. Küskünü yaman, işkin zərrə qədə qalmamış izi. Yada da düşmürəm, unudulmuşam. Halbuki yorulmaq bilmədən 700 verst 45 saatlik yolu başa vurmuşam. Bunca fədakarlıq qarşısında mən elə gözlənilməz bir mükafat aldım. Ah, yox! Mən çox şadam gəlişdim sən. Şadsız. Hər zaman. Şad olasız. Ancaq sənin şadlığa heç oxşamadı bu. Belə görürəm ki, yollar uzunu yorub adamları, atları yalnız özümə təsəlli vermişəm. Yox, valla. 5 dəqiqə bundan qabaq siz qapının dalından dinləsəkdiniz, bilər, sizi anırıq, ağa. Anırdıq, anmırdıq. Xanım siz deyil. Nəyin ki birindir? Nə zaman olsa, bir qaraltı gəlsin, qapı açılsa, biri səfər etsə uzaq yad evdən, dənizçi də olsa soruşardım mən. Ki, sizin karetə rast gəlib ya yox? Tutaq ki, inandım mən buna. Söz yox. Yeri istə olur inananların. Ah, yenə mi burada? Yenə mi Moskvadayam?
Haydi ver dikarı. Sizse tanınmaz olduğunuz yaman. O mersum uşaklık hardadır? Harda? O uzun geceler sağarak ses köy. Onda uşaktır. Bəli. İndi siz 17 yaşındakı tək gözəlsiz. Bunu bildiyiniz üçün həyadan heç nəyə, heç kimə baxmırsınız siz. Bəlkə də birinə sevişmirsiniz. Mənə cavab verin heç utanmadan. Kimi utandırmaz bu iki sözlər? Maraqla alışıb yanan bu gözlər. Lütfedin, sizden de maraqlanmasam, neyle maraqlanım? Moskva bana yerini gösterebilir ki? Hiç ne, dünen bir ziyafet olmuş, sabahsa ikisi olacak. Gezip dünya görmek buymuş demek. Moskva'nı böyle indi beğenmir. Bəs hara yaxşıdır? Biz olmayan yer. Atanız necə? Deyin görək. İngiliz klubunun üzvlüyünü davam ettirir mi evvelki kimi? Eminiz necədir? Cəllətə səfər edib, yoxsa yox? Xalamla görüşmüş olsaydınız, bütün tanışları yad eləyərdiniz. Xalanız necədir? Ələ gedin, ya yox? Necə qorxudurdu biz o zaman? Nə tez inanmışdıq ki, nicat qapısı bizə bağlı qalar olmasa alma. Kilome, bu ahmak fiyat nedir? Evlendim yoksa yok? Ona kim gider? Herkes. En azından bir kinya ginya. Mesel çün... Pul xeyri Andreyevna. Rek söyleden emin. Ne ziyanı var? Aynı zamanda bir kavalerdir. Rütbe, mülk bizlerden talep edilir. Kilomeden ise bes ayrı ne var? Hiç ne. Yine her bir bayramda, her bir yığıncakta Frenk dili, Nijgorod diline karıştırılır mı? Diller karışır. Böyle. Bu iki dil bunsuz karışmaz. Elatçıları, sizin diliniz kimi bir dil almak olur bu iki dilden. O kadar da yakışı danışmıram ben. Ancak kendimek bilip bu demi, güç kuvvet alarak görüşünüzden böyle dil açmışam. Bez vaktim. Malçı halimden de ağılsız oluram ben. Doğrudan ha? Haradadır? Dinmezliğin daşın atıp mı? Bu insan değil. İlan değil, ilan yok. Bilmek istedim. Hiç olup mu siz? Gemgin olan zaman, ya gülen zaman, saçıp birisine yakşı diyesiz. Her şeyin mülayim, zarif olduğu, pıxtı olmadığı bir zamanda mı? İndiden danışın, gitmeyin uzak. O karlı çöllerde sübhü, akşamı zümbrol sesiyle karşılayarak sizin yanınıza çıkıp gelmeyim yakışılık değil mi? Özünüz deyin. Ve sizden ne gördüm? Sertlik, teşekkür. Bayaktan dözülen ben buna. Düzü. Düzü rahip üzüldü sanki üzüz. Onunla beraber sevirem sizi. Değil. Doğrudan mı acıdı dilin? Sözlerin tokunluğu yoksa diline. Eğilimle uyuşmur reise geldim. Gülünce adamların naişlerine biraz gülüp sorumluduram ben. O da bir sevdiğimi siz bana yalnız. Yanılmaktan korkmuyor. Aklım o. Yansanız çok güzel. Bes. Yanmasanız. Bu da biri. Amma ne hokkabazsa, düz kelime yazmadın üç ilde bize. Göğden düşmek mi çıktın üzesen? Hoş gördük aziz dost. Hoş geldin bize. Teze haber sende çok diye gelişmesiz. Eyleş gördüklerinden danış görek. Sofya. Ne kadar güzelleşir. Kızlarla meşgul olacak işiniz. Gençler için başka iş yok, bir şey yok.
Ansucu ne söyledi o? Sarsıldın. Çınladı sen ümitler. Yok. Az nazlandırıp ben ümitler. Danış yürek. Hardaydın? Hardan gelirsen? İndi danışmağa mende küçanı. Gezim dedimse de bütün dünyanın Yusufirinden de ağzını gezdim. Ehvedin. Ben sizi tez görüm diye eve de gitmedim. Burak arası. Çok üzülürüm. Eve baştaki bu saat kaydaram. Bütün tersilatı size söylerim. Siz de söylersiniz. Hamıya bir. Ah ne kadar güzelleşir. Bayağı. Malça haline şüphelenmiştim. İndi ise ottan çıkıp aluğa düştüm. O lüttü, gufran, tebbe, telef herç. Yetişkin bir kızın atası olmak ne kadar, ne kadar çetindi Allah'u. Tekbimi getir. Boş ver. Arda kaldı. Buyur. Oku. Baş. Ama bak, tanımar kimi yok. Aram, aydın. Dur. Gelen heftenin geyt varanına her gün gitmeli olduğumu yaz. Yaz. Aleksandr Andrei Tatski. Buyur. Gel eyleş Aleksandr Andreyiç. Meşguluydunuz. Sen gel. Ha, yattan çıkmasın diye bir para işleri yazdırırdım. Siz tutkun kimisiniz? Deyin görek. Seferden vaksız mı kayıtmışam ben? Sofya Pavlovna yana öz verirdi. Narahatlık yağırız gözünüzden. Bilce sen Allah. Bundan eşitliyim danlığa bir bak. Bu yaşta atılıp düşmek mi olar? Bunu sizden rica eyleyen mi var? Ben sadece istedim oğlum haberdar. Xəstələnməyib ki Sofya. Bir sözü min kere eləyir tekrar. Gök deyir dünyada ona tay olmaz. Gök da soruşur ki değil ki nasaz. Ondan hoşun gelir. Dünyanı gezdin. Evlenirsen ya yok. Evlenmeyimin size ne dəxli var? Bilsen pis olmaz. Ona qonunluğum çatır ki biraz. Bir de ki mənə boş yere mi ata deyirlər. Sizden kız istemiş olsaydım eğer cevabınız ne olardı onda mən? Diyerdim bu veil veil gezmekten el çek. Saniyen fikir ver malikanənə. En mühimi ise gel qulluğa gir. Kulluk etmek yakışıdır. Kul olmaksa yaman. Baba ha, hamınız lavgasınız siz. Ne olar ders alsanız biz atalardan. Bir öğrenseniz ne olar yaşlılardan. Ha? Mesela çünkü bizden, merhum emimden, Maksim Petrovic'den bir ibret alsan. Onun kapkacağı kızıldı halis. Ne keri naibi var idi hepsiz. Böyüklü başının sefer destesi. Ordenle dolmuştu tamam sinesi. Saray hadimiydi. Saray. Ne saray? İndikler ona tay oldu hay hay. Yekaterina'nın memuruydu o. En çok kim çatmıştı şöhret ha ada? Maksim Petrovic. Vist oyununa çağrılan kimidi her vakit? Maksim Petrovic. Hoş sözler eşiden kimidi bilsen, kimidi rütbe veren, tegayüt veren Maksim Petrovic'ti, değil zarafan. E siz, indikiler, ne menes? Bir sözden itiraf edin ki siz, tamam itiripmiş ağını dünya. İndiki elsi de ara, geçmiş ki ara.
köhnə deyilsə də bu əsrin sözü. İşidən çox çətin inanır düzü. Necə olurmuş ki, o zamanlar 7 qat olan qazana bilirmiş atsa. Döyüş meydanında yox ha. Sarayda yıxılıb adalan varmış hətta. Özündən kiçik yerdə sürtmə, özündən böyüyə yaltaqlıq eləmək bir adət olubmuş. Şübhəsiz. Qorxu və əsarət əsrimiş əsriniz əlbət. Hamı çalışırmış, yaralsın çara. İşlənib özümdən çıxıram yenə. Yaman töhmət etdim sizin dövrümə. İxtiyar sizindir. Bu töhmətlərdən bir qismini yazın adına bizim zamanənin sözüm yoxmu? Sizə eşitmək də istəmirəm mən bu yava sözlərə yox əməzəldən. Sözüm yox daha. Şükür Allaha, mən ki qulağımı tıxadım. Nə danışdın xoşa gəlməyən? Çıxırlar dünyanı veyilləməyə, sonra gəl bunlardan ədəb gözləsən. Xanım, danışmıram. Lütfən, aman ver. Mən ki uzatmıram mı bari? Əl çək yaxamızdan, hey ötmə dillil. Polkovnik, skalazım! Allah səni qazamata salarlar bunu, yəqin bil. Sizə qonaq gələr. Qulağıma girmir, məhkəməliysən. Gözsü çağırır. Nə dedin? Qiyandı, mən deyən oldu. Qəbul etmək olar skalazı bu. Kimi? Skalazı bu. Uzun qulaq, sizə 100 kərəm birisi. Qəbul etmək, çağırmaq, dəvət etmək gərək. İki mən evdəyəm, de çox şadam olun gəlişinə. De yumanma, tez ol bir. Tez ol, boş ver. Onun yanında ehtiyatlı duradır. O mühtəbər adamdır. Adı var, xeyli məşhur. Özü cavan olsa da var yaşlıca rütbəsi. Orden medal əlindən görünmüyür sinəsi. Tezliklə generallıq da var. Lütfən, onun yanında özünü yaxşı apar. Düzdür. Sofiyə evlənir, Julia boş şeydir. Bəlkə də bu iş razı salardı onu. Ancaq nə bugün, nə də ki sabah qız köçürtməyə yox mənim həvəsi. Çünki Sofiya uşaqdır hələ. Sergey Sergeyç, buyuruz. Əyləş. Buyurun görək. Harada deyirsiniz, orada iyiləşək. Əzizim, yaddan çıxmamışdır. Sizi qohum kimi təbrik edeyim. Düzdür, biraz uzaq qohumlarımız. Ancaq uzaq qohumla da bölünməyirik. Sizin əm oğlunuz. Çox-çox sağ olsun, üstünü o açdı bu qohumluğu. Yoxsa bunu nə mən bilirdim, nə də ki siz. Deyin, Nastasya Nikolayevna, siz nəyisiz? Nastasya Nikolayevna... Elədir ki var. Bilmirəm, siz məni üzürlü sanın. Onunla bir xidmət etməmişik biz. Bu nə soyuqluqdur, Sergey. Qohum üçün girərəm, o da suya mən. Taparam onları yerindəkindən. Özgəsini işə də götürmürəm heç. İşçilərimin çoxsu ya baldızımın, ya da bacımın uşaqlardır. Tək Malçalin yaddı deyildir yaxın. O da ki, işinin zehirkarıdır. Qohumu görəndə, xeyirdə, şərdə, qanad açıb uçur sinəmdə ürək. Bir də əmoğlunuz deyirdi, qulluqda o sizdən çox görüb kömək. 13-cü ildə əvvəlcə 30, sonra 45-ci polkda ikən biz mükafat almışıq. Hansı bir ata baxıb fəxr eləməz belə evlatlar. Bir də gərək. Biz 3-ü avqusta girib səngərə, oradan tərpənmədik. Bunun üçün o bantla orden aldı. Müəllimlisini... Sevimlidir. Cəhddir sizin əm oğlu. Qılmaq üzrə ikən çini, uydu yenilərə qulluğu attı. İkəndə çəkilib, kitabı tutdu. Ah, gənclik, ah, kitab, sonra da qiyam. Amma çox doğru yol tutdunuz tamam, az bir zaman ərzində polkovniksiniz. Xoşbəxtim mənəm şübhəsiz. Güman var tezliklə daha da artan. Bir
çoxu qovulur. Düşür rütbədən. İsmi də ölüb çıxır zərgədən. Qadir Allah kimi dünyada layiq bilsə ora ucaldar. Məndən də bəxtəvər olanları var. Bizim 15-ci diviziyada bir general vardı. Bəxt ondadır, bax. Sizdə çatışmayan nədir ki? Oh, yox, yox, şikayətim yoxdur. Bu var ki, ancaq 2 il datdılar bir polk dalınca. Oh, polkovnik olmağa cəhd edirdiniz. Yəqin elədir, şəksiz, şübhəsiz. Aydın ola bilər ki, elədir ki, var. Korpusda məndən də köhnələr var. 809-dan qulluqdayım mən. Rütbə qazanmağın çoxdur yolları. Əsl bir filosof kimi onları mən təhlil etmişəm. Bu rütbələrdən bircə generallıq mənə bəs eylər. Bravo, bravo, bravo. Çox gözəl arzudur uzun ömürlər. Bir də generallıq dilərəm sizə. Sonra isə heç yubandırmadan söz açaq. Güzel bir general şadam. Evlenmek mi? Buna yok itirazım. Mənə əfv edin Sergey Sergeyiç, mən gedirəm. Sizi kabinetdə gözləyirəm. Oh. Marusya, Marusya, üç. Bir de o vahimeden. Kim? Harada yıkılır? Taşa mı değil? Oh, bizim o kocadı belki müdüreyen. Olan olacak. Diyen bizi. Malçali yenice binmiş dağdı. Atlar ayaklar üstüne kalktı. Attı Malçali'nin tepesi üstüne. Hanım, hanım. Zilanı geç seçip. Usta değilmiş. Gedim görüm ne var, nece yıkılmış. Böyle üstte düşüp sinesi üstte. Həkim əlazıdır, tez söylə gələk. O bir otaqda su olsun gərək. Hanım, hanım, hanım. Hanım. Hazırdır. Tənəfüsü deyildir ağır. Nə ilə yerləyək? Yedir oradan. Çalim bayaqdan qalxıb ayağa. Nahaq yerə yıxılıb qan eləyir qan. Xanımın ürəyi çox kövrəkdir, çox. Atdan başı üstə yıxılanlara soyuq qanlılıqla baxa bilmir. Suçilə. Xanım. Mən oradayam. Sanki yuxudayam. Aman Allah, deyilsiz Allah. Boynunu qıraydı gərək o burada. Az qalmışdı sizin mən. Elə bil buzdandır sizin qəlbiniz. Ürəyim sıxılır sizi görəndə. Ona yanmağı əmr edirsiniz. Bildin, nəyimə gələsiniz siz? Bir də ki, özgəyə yüz verəndə də siz ləzzət çəkirsiniz. Siz ayrı ləzzət. Yıxılan atanız olsaydı əgər, narahat etməzdi sizi tühkədə. Nisa, gəl. Gəl, tez gedirəm. Ay, xanım, hara? O sağ salamaqdır. Siz bir dincəlin. Bircə pəncərədən baxın bayraq. Yalnız qəlb dostunu itirənlərin qorxu, işgəncə olar. Nəsibi məncə. Bir əli təpəmdir, aman, ay Allah! Mən də yıxılaydım kəşki onunla. Yoldaşlıq naminə? Yox, nahaqdır bu. Siz arzu eləyin. Siz yalnız arzu. Dirildi. Oh, hayır. Anneşim. Yetmeyeyim ona bir kadar. Kolu əzilibdir ancaq bir qədər. Bu səs köy
yersizmiş. Saxtaymış düzü. Əfedin, narahat eylədim sizi. Bilməzdim bu sizi bunca sarsıda. Bura çox övlanç qaçıb gəldiniz. Biz təlaşa düşdük. Göşüddiniz siz. Halbuki bir səbəb yoxmuş ortada. Görürəm yersizmiş bütün bu həyəcan. Hələ dəstirəm ona qorxudan. Bir kəlmə də söz demir o malçal. Mən qorxaq deyiləm heç də həyatda. Vaxt olub karetim dönüb də hətta. Qaldırıqlar ona minmişəm yenə. Ancaq özgələrin başına gələn kiçik bir iş belə sarsıdır məni. Tanış olmasa da yanıram gəlbən. İzninizlə sizə nəql eləyim mən. Burada Knyajnaya Lasova adlı bir dul qadın vardı. Yaxşı at minən. Yola dəstəklə çıxmaz o əsla. Yıxılıb kurtxaş olub yaxında. Xadımı tutmuyub əfəli jakəsi. Göydə milçəkləri sayırmış gözü. Xanımın əyriymiş ora burası. İndi də çatmıyır bir qabırğası. Odur ki, ər gəzir ona söykənə. Düzü, Aleksandr Andreyiç. Siz alicənabsınız. Rəhimdilsiniz. Yaxın adamların bədbəxtliyinə baxa bilmirsiniz, qayğısız, rahat. Bəli. Var gücümü sərf eləyərək sübut etdim bunu bu saat. Yelpik yellədərək, suçlayərək. Kimə qismətsiz bilməsəm də mən. Sizi Əzrailın aldım əlimdən. Bu axşam siz bizə gələcəksiniz? Nə var? Biraz tez. Fortepiano yerlərə düz eləmək üçün. Yaxın tanışlarımız gələcək bugün. Yaslayın. Ziyafət verəm biz. Gələcəyəm. Ancaq vədə vermişəm. Gələ yatanızla gedib görüşəm. Təzim və ehtiram. Xuda bilsiniz. Sizin nökəriniz. Malçam, necə olub dər olmamışam mən? Axı, həyatınız mənim yanımda, əzizdir, ucağı nə qədə desəm, nə üçün onunla eylənirsiniz, özü də ehtiyat gözləmirsiniz, qolunuz necədir, dərman verəkmi, rahatlıq lazımmı, həkim gərəkmi, yaramaz bu qədər ehtiyatsızlıq. Yaylıqla sarıldım, ağrımır artıq. Mərs gəlirəm ki, boşdur bütün bu şeylər, sarğı da artıqdır düz desə əgər. Boş olmayan bir şey budur ki, yalnız söz soldan qurtaran deyil yaxanız. Çəntiski məsxərəyə qoyacaq sizi. Skalosub, burub sıx çəkilini, bir sözün üstünə qoyub minini, deyəcəyər yerdə gəşirtməmizi. Sözü bənzəməkdə ustad o da. Bunu kim bacarmır indi dünyada? Düzü zəhləm gedir hər ikisindən. Sevirəm, sevmirəm, mən bilərəm, mən. Malçari, özümü saxladım ya yox, dilimi ağzımı bağladım ya yox. Gördünüz, necə ki buradaydılar, sizə baxmadım da, dayandım, lan, kar. Yox, çox haqlısınız Sofya Pavlovna. Axı, toxtaqlığı hardan alım mən? Hələ az qalmışdı pəncərəmizdən sizin yanınıza yerə hoppanım. Görünmür gözümə bir kəs, bir bəşər. Gülümcüş tutmuşam, lağ eləsinlər, məzəmmət etsinlər qəbahət isə. Bu iş asmayaydı, kaş bir hadisə. Nə var ki? Duel mi gözləyir sizi? Sessov tapancadan betərdir düzü. Onlar atanızı getdi yanına. Güləriz göstərib siz saymaz yana, girin qapıdan. Gəldə yatan sözləri eşidən zaman o saat inanır qulaqlarınız. Çarskininlə, onunla yalnız o keçən günlərdən söhbət açın siz. Bəsdi bir təbəssüm, iki kəlmə söz. Sevən sevdiyinin çıxmaz sözündən. Bu haqda bir fikir deyənmərəm. İstəyirsinizmi?
Mən gedim yanına. Güləriz göstərim. Gözlərimdə yaş. Ah, bunu bacara biləydim, ah, kaş. Çatsı qahardan çıxdı, ay Allah. Necə də şənsən? Buraxın, mən siz də ikisiniz siz. Adamı cəlb edin, bu qaş göz, bu yüz. Mən səni nə qədər sevirəm, bilsən. Bəs xanımı? Onu qulluq üzümdən sevirəm, ancaq səni. Dil xoşluq üçün belədir deyə. Çox rica edirəm, faraq dur. Qolum bərk ağlayır, sarğıma bir bax. Yanıma gələrsən bu gün günorta, sənə həqiqət açaram orada. Buradakı adamlar qəribədir ha. Bu onu, o məni sevir. Təkcə mən yamanca qorxuram valla eşqdən. Bizim bu bufetçi Petruşa amma sevilməli oğlandı. Aşıqam ona. Çalim, Skalazuk məziz olduğunu dedirdələm mən. Malçalim yazığın biriydi dünən. Allahın ən bədbəxt bəndəsiydi. Yəni birdən bir axılandı o. Bəs o biri, mazurka, meşk pəhlivanı olan boğuq səs necə? Məncə gizlən parça oyundu Sofya üçün eşq. Mənə... Yəqin ki, axtardığınız mən deyil. Siz axtarmadınız. Sualım bir qədər yersiz olsa da, sevdiyiniz kimdir? Bilmək olar mı? Allah, sən saxla. Nə deyil? Hamı. Bəs ən çox sevdiyiniz kimdir dünyada? Çoxdur qohumlarım. Hamısı da məndən dəyərli. Eləmi? Bəli. İş işdən keçmişsən düzü, bilmirəm istəyim nədir bu daş qəbirdən. Dərdindən ölürəm, o isə gülür. Düzünü bilmək istəsən sərgah, özgədə bir qüsur hiss edən kimi, kefiniz durulur, sevinirsiniz, tənəli sözlərə keçirsiniz siz, halbuki özünüz... Zülmü, mən mi gülüm, eləmi? Rəftarınız sən. Baxışınız isə dəhşətdir, dəhşət. Saysızdır sizdəki bədxəsiyyətlər. Ancaq özünüzə salsanız nəzər, heç bəd olmaz. Qəribəyəm mən. Qərib olmayan kimdir bəs? Üzündən axmaqlıq tökülən biridir yəqin. Malçalim məsəl üçün. Təzə məsəl deyil bu məsəliniz. Hamınız sançmağa hazırsınız siz. Mani olmamaq üçün gedirəm buradan. Dayanın bir an. Qoy, mən də ömrümdə satın bir yalan. Bəhsi burada kəsək. Mən Malçalinin yanında haqsızam. Suçluyam yəqin. Qoy, bunu deyin bilir ki, Malçalin bayaq qolunu itirə bilərdi şəksiz. Mən tez əl-ayağa düşdüm. Amma siz zahir etmədiniz belə bir maraq. Halbuki özünüz bilirsiniz. Hər kəsə fərqləndirmədən mərhəmət göstərmək olar. Nə üçün diliniz dinç durmur? Nə üçün kininizi hər kəsə açıq bildirirsiniz? Ən həlim şəxsə də sənsiniz. Nə
Niye malçalın adı çekilen kimi? Teneli sözünüz yağır ot kimi? Zarafa, zarafa! Necə də bundan bir usanmırsınız? Ah, ey yaradan! Gülməyi hayatın məqsədi bilən hərzə insanların biriymişəm mən. Yox, xoşum gəlsə də gülünc adamdan. Onlar darıxdırır məni çox zaman. Düzdür. Başqasında vardı bu nöqsan. Ancaq siz Malçal ilə lap yaxından tanış olsaydınız, darıxmazdınız. Necə oldu ki siz belə yaxından tanıdınız onu? Qoy doğrusunu deyim ki, mən buna axmamışam can. Allah birləşdirib qəlblərimizi. O məftun eləyib burada hər kəsi. Üç ildə atama məmurluq eləyir. Atam heyhirslənib onu incidir. İncimir. Ürəyi saf olduğundan, əylənmək əlindən gəldiyi halda, biz deyib gülərkən, o şar, yana şar, bütün gün qocalarla oynuyor kart. Bütün gün oynuyor. Eşitsə də yüz cürə danlaq. Yox, ona hörmət olamaz bunu. Düzdür. Malik deyil elə ağıla. Birinin yanında dahi sayıla. Olu o birinin canına tağım. Tez parlayıb, tez də nifrət qazana. Dünyanı söhüşə tuta ki dünya, onu yaxşı, ya pis bir sözlə ana. Aləmi xoşbəxt eləyən aya, belə ağıldırmı? Bunu deməkdə məqsədiniz satiradır yoxsa nəsiyyətdir? Onu əksikdir qara gəlməkdə. Ona gəlməli bilsəniz bir güzəşdir. Mülayim, təvəzzükardır. Nə bir narahatlıq vardı üzündə, nə də ki qəlbində bir ləkə vardı. Tikan hiss edilmir həm də sözündə. Onu sevməyimə səbəb budur, bu. Şıltaqlıq eləyir, sevmir onu. Mən onun şəklini tamamlamağa köməyə gələrəm bir özgə vaxtda. Bəs qalacaq necə? Tamaşa odur bax, qoşunun dalında dağ kimi durub, düz qəddi qaməti ilə. O bir qəhrəmandır. Buna söz ola bilməz. Mənim romanımın qəhrəmanı yox. Başlatmaz ax, sizdən heç kəs. Yalan zaman çarın gəlir. Əhv edin, mən gələk biraz tez gedəm. Ara. Parik makrə. Sonra gedərsiniz, tələsmək nədir? Maşalar soya. Soysun. Olmaz. Bu akşam qonağımız olacaq biraz. Ah, Sofya Pavlovna. Sən doğrudan mı Malçalını sevdin? Yox. Haqsızam mən. Nə olub ona? Malçalənərmi olmaz? Aleksey Stepanç. Sizinlə yalnız beş kəlmə də danışa bilməm ki, biz. Necədir gününüz güzəranınız? Qəmsiz, qüssəsiz mi ömr edirsiniz? Əvvəlki dək. Əvvəl necə? Elə bu cür. Bugün dünənki dək. Kartdan qələmə, qələmdən də yenə karta eləmi? Növbə ilə. Mədd üçün, sonra cəzr üçün. Adımın akıbə düşdüyü gündən öz gücüm, öz səyim sayəsində mən 3 mükafat aldım. Yoxsa kələklə keçmişdir bu hörmət hələ? Xeyr, bir hünərlə tanınır hələ. Sizinki? İkidir. Biri səliqə, o biri mülayim olmağımdır. Bəh, bəh. İki gözəl sifət və bizdəki bütün sifətləri eləyir əvəz. Rütbə vermədilər sizə? Hə? Ne üçün? Əliniz gətirmir qulluqda yoxsa.
rütbe veren ki var. Əslinə baxsan, alladıla bilər. Təəccüb etdik. Niyə? Xəbər tutub əhvalınızdan təəssüf etdik. Nahaq, lap nahaq. Tatyana Yuryevna Petrograddan qayıdan zaman sizin nazirlərlə əlaqənizdən danışdı bizə. Aranız dəyibdi, sonra nədənsə. Ona nə? Tatyana Yuryevnaya mı? Bax, heç onunla deyiləm tanış. Tatyana Yuryevnayla mı? Heç vaxt görməmişəm. Yəni bu, Tatyana Yuryevna. Doğrusu, onun hər yerdə adı var, hörməti vardı. Bir də bütün rütbə sahibləri yaxındı ona. Siz də bir gedin yanına. Nə üçün? Biz onun yanında heç gözləmədən tez-tez hamilərə rast gəlirik. Mən qadın-qız yanına gedirəm, əzizim. Ancaq bu məqsədlər üçün yox. Doğrusu, o çox mehriban, güləriz, xoşsifət və sadədir. Mövlud günlərində pəhriz qabağı tez-tez ballar verir, qonaqlıq verir. Yayda toy evinə. Yayda toy evinə dönür yaylağı. Məsləhət görərdim ki, Moskovada siz bizim yanımızda girib qulluğa hey mükafat alıb kef çəkəydiniz. İş vaxtı gələndə lağlağlıqdan qaçıram mən, ancaq lağlağlıq vaxtı gələndə ona qurşanıram. Bu iki peşəni birləşdirməyə həvəskar olanlar azmıdır məyər? Mən ola bilmərəm belələr. Mən burada görmürəm heç bir cinayət. Foma Fomit, sizə tanışdır əlbət. Nə olsun? Üç nazir yanında yalnız Foma Fomit olubdur şöbə rəisi. Bura dəyişdiriblər. Boşdur kəlləsi. Kütün birisidir. Axmaqdır. Axmaq. Dəyişmişəm üç ildə yəni. Uzaqda bilirdim mən sizi çox-çox. Bura çoxdan mı gəlmişsiniz? Yox, elə bugün gəldim. Uzun müddətə? İşin gedişinə baxar. Siz səməni tamam saldınız heyrətə. Əvvəlkindən də qəşəng. Salam və təzə. Həm dərdli qanlı dəyişsiz gözəl. Gənclik qızartısı, uşuqluq. Hər bir cizginizdən görünür açıq. Mən artıq əldəyəm. Siz gərək bunu bayaqdan deyəksiniz. Əlb, çox qəşək, çox gözəl bir əldə. Cəhsin, mən sizi tanış edərəm. Nə deyirsiniz? Çox rica edirəm. Və əvvəlcədən deyim, xoş gələcə öz seçəksiniz. Baxın, qiymət verin. İnanıram, o sizin ərinizdir. Yox, yox. Bunun üçün yox. O özü ağıllı mərifətlidir. Mənim bu atomum çox qiymətlidir. İstifaya çıxmış bir zabitdir o. Amma keçmişini yaxşı bilənlər təsdiq eləyib deyirlər. Əgər Platon qulluqdan getməmiş olsaydı, indi mərdliyi, cürəti sayəsində o, yəqin Moskvaya komendant idi. Budur ha, Platon Mikhailovçu. Xoş gördük, köhnə dost, təsadüfə bax. Xoş gördük, qardaşım. Əzizim, gərəkdir sənə tərifnamə təqdim eləyək. Səndən razıdırlar. Özün görürsən, indi Moskvalı və evliyəm mən. Haa, lageri. Dostları demək unutdun, təmbəl yaşamağın yolunu tutdun. Yox, yox, yox. Məşğələm vardı. Hey, Fletada mən
düet çalıram. Amoni, moni. O vaxt çaldığını kişidə zövqün sabit qalması heç də deyil yaman. Evlənəndən sonra darıxdığından fit çaldığın günlər mən anarsan. Darıxmaq mı dedin yoxsa sən? Artıq darıxmaqla mı gün keçirirsən? Platon Mikhailovçun əldən verdiyi təlim rəsmi keçir və manişləci şeylərə maildir. Səhərlər bəzən çox darıxır. Əzizim, desənə kimdir səni reyliliyə qadar eləyən? Polka get, eskadron verərlər sənə. O bursan yaşda. Platoncığaz, səhəccə zəifdir, nasazdır. Nasaz? Çoxdan mı? Ay, reumatizması var, birazcık da baş ağrısı var. Əzizim, çoxlu hərəkət elə. At min və yaylar kəndə gir, isti bir mahala yollan. Kənd bir cənnət olur yay girən zaman. Platon Mikhailoviç ancaq şəhəri sevir, Moskvanı sevir. Şəhərdən qaçıb kənd yasaydı ömür sürmək nə deyir? Şəhəri, Moskvanı? Çox qəribəsən, keçmiş yadındadır. Qardaş, indi vəziyyət tamam başqadır. Əzizim, çəkil, otaq soyuq. Sən də yaralısan ki, bir bütün açıq yaxan üst başan. Bax, bircə bax. Gördüyün deyiləm, ah qardaş, ah. Əzizim, gəl Allaha bax, yaxanı dünmələ. Yaxşı, yaxşı. Qapı ağzını çəkin kənara. Soyuq bir arxandan vurur. Ah qardaş, ah. Gəl, gəl əzizim, gəl Allaha bax, qapıdan göz çəkin. Ah, anacan, ah. Lənətə gələsən, sən bu son zamanlar tamam dəyişmisən. Biz əvvəldən tanış deyilikmi? Polkdaydıq onda, sən Akbelindəydin sübbaçlanda. Əssədə payız yelhayanla, qorxmurdun. Qardaş, hanı o zaman, hanı o şanlı gün? Kərsiz, atlas türlü də bir görəydiniz. Əm oğlumun mənə tövbə verdiyi eşarif tək zərif deyə gülpəyim. Baraj edir ki. Qiyamətdir ki. Laf qəşəkdir ki. Sağ olun, qızlar. O küncdəki kim ola? Bizə baş əyli girərkən? Amma, kəs qədər qurbətdən gəlib. İstifaya çıx. Bəli, səfərdən yeni dönüb. Həm də subaydı. Bəli, evləndi. Qızlar, qızlar, yaxın gəlin, yaxın. Natalya Dmitrievnanın tanışını bizə dəvət etmək lazımdır. Qoy bu cümə axşama buyurub gəlsin. Ah, qızlar, qızlar. Rəqs eləyin, yaman seyirəyəm. O kamer yün kəldi. Xeyr. Ən tez gələn bizik, biz. Tez gələnə bax, bizi adam sarmış, lağ eləyir, lağ. Bu qarmışlarda bir kin olur ki, Allah göstərməsin. Misya Çatski. Moskvadasız, söyləyin görək, əvvəlki tək vəziyyətiniz. Nə üçün dəyişsin? Subay gedərək. Subay mı gəldiniz? İzah ediniz. Kiminlə evlənəydin? Ya dində, kimlə? Halbuki orada bizimkilərdən. Rast gələ evlənib gündə 100 nəfər. Moda çarşısına hey ayaq döyən xanımlarla bizi qovum eləyirlər. Bonsa, va vala, jamais trop intelligent. Vous ne donnez toujours le plaisir de la tente. Thank you.
Sabahçı konserte biletiniz var? Hayır. Ah, izin verin, təqdim edeyim. Size bilet almak istese her kim? Zəhməti puç olar, eli boş kalar. Ah, Sofuçka hanım, o yer kalıbmış bilet için ben baş durmamış olan kantora gittim. Gördüm, seçilibdir tamam. Tez, direktör deyip düz ona gittim. O benim dostumdu. Ancak ne fayda? Dedi ki, akşamdan kurtarıp tamam. Akıl akılda güzle birisinden aldım. Ah, Sofuçka hanım, o adam kocadır. Ve meşhur hanen işindir. Koy evde otursun. Bilet için bir, seniz için ise iki teşekkür. Sofuçka hanım. Ah, Platon Mikhailiç. Sen git yalanlarınla, arvatların başını toplar. Ben senin hakkında her bir yalandan doğru olan bir söz diyerem. İnan. Kardeş, necə olur? Bəzi adamlar bunu nəzakətli adlandırırlar. O qumarbaz, lağbaz və bit bir kübardır. Adı Anton Antoniç, Zagaretskidir. Kartda da satandı, oynama heç vaxt. Orijinal deyincə, kinsizdir ancaq. Təhbirdən incimək, gülünüzdür sizcə. Heysiyyatdan başqa çoxdur əyləncə burada söyər. Orada ise tərif edərlər. Yox, yox, yox. Onu hər yerdə ancaq söylürlər. Və hər yerdə qəbr eləyir hamı. Zagaretski adamlara qarşı. Ah, əzizim Sofçka. Necəsən, əzizim? Çox sağ ol. Çok güzel. Ah hanımlar, hoş geldin. Ah, 65 yaşlı bir adamın bu yolu gelmesi değil yasan. Mən yola çıkası düz bir saatte. Yamanca yorulup düştüm tavandan. Sofçka, o gülen kimdi? Kimlerdendi? Ama, Çatski. Çatski? Bəs nəyə gülür? Gülməli nə var? O bilmir ki, qocalara gülən günaha batar. Yaxşı yadımdadır. Uşaqkən siz hər ikiniz birlikdə rəqs eləyirdiniz. Onun qulağını vurardım hərdən. Amma görünür ki, biraz da az vurmuşam mən. Aha, qonaqlar buradaymış çoxlar. Biz də sizi orada gözləyirik bayaqdan. Bəs, skala tutmanıq. Görünmüyor hiç. Burada olsaydı kaçmazdı gözden. Ha? Buradayım. Ha. Bak, şeypur sesinden cuh çıkır sesi. Sergey, Sergey, çok gecikmişsiniz. Bilseniz ne kadar gözledik sizi. Bu ise bizim gelincimizdi. Sizin hakkınızda çok zöhbet eylemişim. Ah azizim, kabaklarda siz burada mı? Polkda mı? Hansıdır o polk? Aa, Grimadildi nedir? Oradan mı kılık eliyirdiniz? Yəqin, Əla Həzrətin, Novaya zəmliyə müşketyar polku demək istediniz. Əzizim, mən polk-molk ayırmaqda usta deyiləm. Lakin formalarda fərq var. Ha. Mündürlərdə qaytan, pagon, nişan, ha. Aləmdir, alə. Gedə yatan. Gedek, bizde entige bist var. Sizi orada güldüreceğim. Arkamca, rica ediyorum. Sofçka. Çok şükür azizim, hata soğuştu benden. Ahı senin atanın da ağlı biraz azdır az. Boyu düz üç sarjın bir uzundur az. Hoşuna gelibdir, meylin var ya yok. Soruşmur, getirip tanış eliyir. Ah. Sizin partiyanı düzeltmişim ben. Ben bir, Foma Fomiçki, bir de Misiyo Kok. Çok sağ olun azizim, çok sağ olun. Sofçka, helalik. Helalik. Nihayet, dağıttı bunu sizi. Uzatmasan olmaz. Sizi hüsləndirən deseniz nədir? Biz sizi qonağa yumuşalda bildiği için, mən onu tərif edəcək. Ancaq sonunu kövləyəcəkdiniz, bilirəm axı.
Fikrimi deyim mi? Bu qarı tayfası yaman hisli olur. Onlarla bircə mahir bir yaltağın burada olması İldirim tutan tək vacibdir. Bir de kim bütün bunları böyle xətasız yerine yedirlerdi? Malçali! Yalnız orada öz vaxtında it tumarlayır, burada ise öz vaxtında kart hazırlayır. Yaşayır onda da Zagoretski. Sayırken ondaki xasiyyətleri, bayağını düz bu sifətleri. Ah, bu adam benim qanımı her vaxt yamanca qaraldır. Özgəni sançma, alçaltma xoşuna gəl. Çox xəbis, paxır və loğadır. Fikirlisiniz? Çarçıq haqqında düşünürəm mən. Çarçıq haqqında fikriniz nədir? Dəli olub. Dəli olub? Bəli. Çarçıqı. Bəli. Böyle zavancan mümkün mü bu? Ne etmək olar? Ah Çatski, sen hamını tənxək tək bəziyirsən hey. Bu gülünç paltarı, indi özün gey. Qoşu vay. Çatçıq haqqında sən nə bilirsən? Necə? Dəli olub. Dəli olub? Ah, bəli. Yadıma düşür belə bir hadisə. Bəli, baş verib belə bir hadisə. Onun dəliliyə tutulduğunu gecəmi siyayım. Tez əl qolunu zəncirləyib, sarı evə salıblar. Canım oyuncu buradaydı. Nə olar? Zəncirini yenə qırıb yəqin. Qəzit, qara feylər yanında səni. Mən gedim hamıdan, öyrənim bir-bir. Bəli. Ancaq açmaq olmaz. Bu bir sirdir. Bu sirdir. Çats keçim ola. Məşhur nəsildən. Bir vaxtlar bir Çatski tanıyırdım mən. Ah, onun haqqını nə bilirsiniz? Kimi? Çatskini. Hə, yaxşı tanıyıram. Danışdıq da biz. Elə isə təbrikler. O, dəlidir. Dəlidir. İnanın ki, mən sezmişdim. Mən gəlməm, bir də fikrimiz. Gedək, həbər verək. Çatskidən olur mu? Dəli oğlu, rica edirəm, lütfən. Özü də belə tezə gözlənmədən. Zofçıqa, sən eşitmişsən əziz? Yox, eşitməyib. Kim yaydı öncə? Ah, əzizim, hamı. Hamı deyirsə, inanmaq lazımdır. Mənə gəlincə, şübhəm var. Nə şübhə? Sizə şübhəli gələn nədir? Çatskinin dəli olmaq mı? Labicəm onu mən istəyəmişdim mən. Onu sərbəst gəzməyi. Təcrübə salmışdı məni. Doğrudur. Ha, hükümətdə söz açı görünələr deyil. Çarın özünə də sən qəddini, alçaq adlandırar o dərhal səni. Hər şeyə laf eləyib gülür. Gör. Bayaq mən bilmirəm nə dedim, amma o güldü bərkdən. Mənə Moskvada arxivdə xidmə getməyə məsləhət bilmir. Mənim modabas adıyla nə şərəflənir. Əhməsə dedi, yığış kəndə git. Canım, o dəlidir hər bir cəhətdən. Anası Anniyə çəkirdi, o da ağlını itirdi düz 8 kərə. Haa, gör nələr baş verir bugün dünyada. Acaban kim ağlını verdi yerlərə, görünür. Yaşına yaraşmayacaq bir ölçüdə içib. Şübhəsiz. Deyirlər hələ bəzi vaxt, şampanı fincanla içib. Fincanla yox, şişeylə, lap yekəsiylə. Ay, yox canım, boçqayla içirdi. Bəli də, çox içmək yol açırmayın fəlakətə. Elim bir taundur əlacı çətin. Min bir dəli fikirlərin, hərəkətlərin
artık çoğalmasına sebep alimlikdir. Bircə baksana, yalnız bu liseylər, o pansiyonlar, Lancaster deyilən o yeni tədris azdırır adamın ağlını şəksiz. Yox, yox. Peterburqda bir institut var. Gərək pedagoji adlanır. Orada professorlar hamısı dinsizlik, bir de təfriqə fikrini yayırdırmadan. Onların yanında qohumlarımdan birisi oxuyub geriyə döndü. Atikdə əzraç işləyir indi. Qadınlardan qaçır, hətta məndən də. Hirslənir rütbədən söhbətlişəndə. Nə vatat şunasdır. Kimyaçıdır o. Bacım, bacı oğlum da adı Knyaz. Fiyadır. Qoy deyim. Sevinin. Söz yayılıb ki, belə bir lahiyə var ki, hər yerdə, köhnə məktəblərdə və liseylərdə bizim dərs keçirsin. Yəni, bir, iki kitablar saxlansın qara gün üçün. Yox, razı deyiləm, Sergey Sergeyç. Qazmaq lazımsa şəri kökündən. Kitablar yandırılmalıdır bütün. Kitab var, kitab var. Senzor mən olsam, təmsilin köşünü kəsərdim tamam. Qatilim təmsildir. Hı? O nə deməkdir? Qartala, aslana, lağ eləməkdir. Ah, halıçoğlar. Heyvan olsalar da, patşaqlar. Ağlını kitab mı pozub? İçki mi? Təfaviti yoxdur. Ancaq ağalar, heyv çatskiyə. Xaçpərəstini göstərir ki, ona acımaq olar. Hı? Kəskin düşüncəli bir insandı o. Təkcə rəiyyəti 300-üdür. 400. Yox, ağa, 300. 400. Ağa, dedin ki, 300. Təqvimimdə? Sənin təqvimin deyildi dürüst. İllahi hüccət elgi beşə 400. 300, 300. Yəni mən başqalarının malından, mülkündən xəbərsizmiş, hə? 400, xayiş eləyirəm, qanım, 400. Dedim ki, 300, 300, 300, 300. Odur, gəl. Bircə baxsana, üz gözündən dəlilik savaşmaq yağır. Aman tanrım. Qadir Allah günahkarım, əff elə bizi. Sən? Yol yorğunsan, get yat əzizim. Sən xəstəsən, dərdini ver baxam. Al, xarabdır. Doğrudur. Taqətsizəm mən. Sinəm... Sinəm dostlarımın məngənəsindən, yorğun ayaqlarım tap qultulardan, kulaqlarım boş-boş laqqırtılardan, sinəm də min cürə cəfəngiyyatdan milyon əzab çəkir. Burada ürək, can məhcul bir kədərlə sıxılır tamam. İzdiham içində itib batmışam. Yox, Moskva məni məmnun etmədi. Moskva baismiş demək bunlara. Moskva! Sizi hirsləndirən desəniz nədir? Moskva! O biri otaqda xoşa gəlməyən bir hadisədir. Bardoğlu bir frəng başına yığdığı böyük dəstiyə nağıl eləyir ki, buraya, bizim ölkəyə, vəhşi Rusiyaya köçdüyü zaman axırmış gözünün yaşı. Sən demə yersizmiş bunca vahimə. Çünki o burada çox ehtiram görür. Nə Rusa bənziyən bir adam görür, nə də bir kəlmə Rusa eşidir. Sanır, öz dostlar arasındadır. Haçan qutararıq yad təzirindən. Bağrı dil cəhətdən, bu ağıl xalq eşidincə bunu, dedi birisi. Bizim dili qərbə necə tay tutaq? Nə deyək madama, madmaz elə biz? Yoxsa Sudaniya deyək? Sudaniya, dəhşət ha! Görüb o tənəni, his məni boğdu. İstədim, onlara sərt cavab verim. Kim ki saxtalığa kəsilə düşmən və ya taleyinin dönüklüyündən 5-10 sağlam fikir sahib olan.
ve bu fikirleri diye korkmadan. Görürsen bu... Sevmişsen. Bu tabiydi. Başkalarıyla açık da ara. Tek seni görende hüküp çaşıram. Cahil, bedbeht, gülüncə axmağam mən. Ədəb alçalmadı. Şey məni sən. Boş geçen günleri fikirləşəndə doğulduğum günü söyürəm mən də. Saat neçədir? Yatmaq vaxtıdır. Əgər rəqs eləməyə gəlibsənsə, yenə də qayıdıb gedə bilərsən. Canım, rəqs nədir? Boşlaq bir dedir. Gərəkdir, sən məni təbrik edəsən. Başlı adamlarla dost olmuşam mən. Axşamlar qaçmıram da, son sağa. Skalazubun kareti. Kimi? Skalazubun. Skalazubun. Aziz dost. İşte eni Skalazubun. İdi hara. Bir dayan. Dayan dostlar eşkine. Bunlar nereden hara gedim ha? Çoktandı eşdim mi senden bir sorak? Topka gittiğini dediler bana. Siz tanışsınız ya yok. Gel. Bax, əşildi ters. Ne ola, heç eyv etməz. Güzlə tapmışam səni. Gəl. Gəl, rica edirəm. Knyaz Grigorinin yanında bu da. Bir yığın adam var. 40 nəfərik biz. Ayrıldıq da məni tavlayamazsan. Rədd al özgəni tavla. Əgər istəsən, sizə və o Knyaz Grigoriya Fəbəli verirəm mən Volkerliyə. O sizi cərgə düzərək yəmə qımıldayan kimi sakitləşdirəm. Elə fikri, zikri qulluqdur. Onun çək, mən rütbə alardım. Dolaşdı işim.
Belə dolaşmayıb bəlkə də heç kim. Monçer, yüksək vəzifədə çalışırdım mən. Baron von Koç, nazir olmağa cəhd edirdi. Hey dost, mən də olmaq üçün ona kürəkəm. Çapırdım atımı fikirləşmədən. Həm onun özü ilə, həm zürcəsi ilə leveşsə oynardım. Aman Allah, aman Allah. Mən nə qədər pul bəxş etdim. Şahid Allah, mən onlar... Lütfən, davam edin. And içirəm ki, mən də liberalam. Lap sizin təki. Söz özə deyən olduğum üçün mən çox ziyan çəkmişəm. Bax, bax gördün, gördün. Onlar bir söz demədən yox oldular. Əvvəl Çatski, sonra Skalazov, düşdülər iki. Çatski haqqında nədir fikirmiş? Yox, o dəli deyil. Onunla indicə toqquşmuşuq biz. Ən böyük bəhsimiz oldu Vadavir. Vadavir yenə bir şeydi, amma yerdə qalanlar zildi, zibildi. Onunla bizim, bizim onunla, onunla zövqümüz bildi. Bəs onun başının çox ciddi halda xarab olduğunu anladınızmı? Bunlar cəfək sözdür. Aa, inanın, hamı çatçıq haqqında bu fikirdədir. Eşdandır! Aa, xəbər al hamıdan, bilmir. Axmaq uydurmadı. Ağla batmır heç. Aa, xəbər al. Aa, bu xanım Dugakovskaya və Knyajnalar. Bunlar cəfək sözdür. Ah, Knyajnalar, lütfən deyin. Çatçıqı dəlidir, ya dəlidir? Şübhə var, məncə, ya. Buna bütün dünya bilir ki. Bilir Xravovlar, Berlinskilər. Bilir Skaskovlar, Berlinskilər. Bu, köhnə xəbərdir. Təzə deyil ki. Bəs şübhələnən kimdir? Bu inanmır. Siz? Mən. Bilmirdin bunca yayılır. Yox, bir yayılmasın. Onunla hətta danışmaqdan belə ziyan çəkərsən. Danışdığı zaman deyirsən ki, sən. Biz yox, hətta Knyaz Pyotr belə. Onun dırnağıcan bilmərik belə. Zənnimcə, adi bir Yakobinçidir sizin bu Çatski. Başqa cür olmaz. Gələk, qızlar. Əzizim Knyaginya. Bəs o kartdan qalan borç. Əzizim, o məndə. O, qızlar. Aman ay Allah. Ah, Çatçıqa. Yazıq. Deyin, nəyə gərəkdir axı? Bu qədər kama, minlərcə qayğı. Ne için biz yaşayırız? Ona dert gönderen Allah'dır Allah. Bununla bile belki o sağaldı müalicəyle. Dert senin derdinde əzizim. Hiç sağalmaz o. Ah əzizim, malçakın laf vaxtında geldiniz. Yok yok, budur sizin dəhliz. Gidebilirsiniz, mensiz. Yaxşı yol, salamat qalın. Xudafiz atam. İndi sakit olmaq vaxtıdır, tamam. Mən indi hara gedim? Dan yeri sökür. Deyil, düşmənçilikdir. Hansı möcüzə ilə, hansı sihirlə düşdü bu şahı ağıza dilə? Bu iş toy bayramdır bəzilərinə. Bəzisi güya deyir mənə. Açılmış olaydı kəş bu gizlisi. İnsanın qəlbi mi?
Dili mi daha pisti? Kim uydurdu bunu? İşidip bu ses sorağı, xüsusən də qarlar salır ki ülkələy. Bax, belə yaranır ümumi bir rəy. Bu da sənə vətən. Yox, görürəm mən. Tezliklə can ondan zinhara gələr. Gələn var. Malçalı, sizsiniz? Sofya'dı ki bu. Kalbim alovlanıp gözüm karaldı. Göründü. Yok oldu. Yoksa hayaldı. Yoksa deliğim doğrudu. Doğru. Sanki baş verecek gözlenilmez bir iş. Göründür burada görüş teyin edilmiş. Niye özümü anladım axı? O malçal dedi. Onun otağı buradadır bak. Yine gelen bak. Korkuram. Gece kap karanlık. Dehliz kimsesiz. Korkuram cin ola. Ya da adam ola. Hanıma bir insaf vereydi Allah. Gözüne çarps ki görünür tez tez. Güya burada yeni o dəyib gözə. Ona nə düşüb dəhlizi gəz? Malçay! Oyanın zəhmət olmasa. Hanım çağırıbdı sizi yanına. Tez olun, görərlər. Əlli tərpəni. Siz baş verirsiniz. Bussuz ağa. Liza, Liza'dan özün mü geldin? Yok, hanım gönderdi. Hansı bir insan diyer ki, bu yüze, bu al yanağa ilişkin kızartısı sökmüyüm hala. Vasitası olmak sana hoş geldin. Evlenme üzere için sizse, değildir. Gelmeşmek, esnemek nedir bir belə? Yaxşı oğlan odur toy günü ne de, ne bir ruhu bile ne de ki yemek. Toy? Ne tur? Kiminle? Hanımla. Ümid az değil, çoktu sabaha. Vakti uzadarız toysuz deyin siz. Bu ne söz dava? Deyin görək siz. Kim olsun hanımın eri o zaman? Ben ne bileyim? Doğrusu ben Pavel Afanasyon bu işi bilip beni kovacağından korkarak titresim. Axı ne için? Açım söyleyeyim mi kalbimdekini? Sofya hiç neyle cəlb etmir beni. Ağcünlü eylesin koy Allah onu. Bir bak, çatışkinin oldu vurğunu. Atacak beni de bir gün onun tek. Ah seni, seni hancı hisle sevirse yürek, onun yarısı can seveydi ona. Bu sizce bir dansız hareket değil. Vesiyet ederdi tam ki her bak. Kim olsa, kim olsa yaranmak gerek. Evinde kaldığını ev yiyesine, işçisi olduğunu iş reisine, onun paltarını sırpan nökere, evini süpüren süpürgeciye, hatta itine de hürmesin diye. Demek ki arkanız lap çoktur sizin. Diyerim saklasın bu işi gizli. Aşık görünmeye çalışacağım ki kızına hoş gelsin koyu bir adamın. Ki o seni yedirdir ve giyindirir. Rütbeni artırır hatta ara bir. Çok danıştık. Gedelim. Bizim o zavallı kraliçanın zavallı eşkinde İştirak edey. Koy seni bir kuzum sen. Meseleden halı oldum ben. Etla adamsız. Mene ağır olsun. Sofya Pavlovna. Değil mi? Susun. Özüm həlləyərəm bütün hər işi. Axı, hirslənməyin. Anın keçmişi. Nə keçmiş? Nə keçmiş? Keçmişdi, yaddı mənə, yad.
axı mən nə dedim ki, hamısı zarafa. Həd çəkin. Həd çəkin deyirəm sizə. Usad. Usad elə qışqıraram. Əl durarsa sən. Rəhmin nə sizə? Nə özümə gəlir. Artıq. Artıq tanımıram sizi bugündən. Məzəmmət. Göz yaşı ummayın məndən. Bunu heç birinə dəyməzsiniz siz. Mənə rəhm eləyin. Əgər getməsəniz, or tutup içsən, hər şeyi atama danışaram mən. Gedin! Gedin! Nə əmr etsəniz? Gedin! Hamısı baş üstə. Sofya Pavlovna. Şükrəni inancaq. Gecələr mənimlə qaldığınız var. Gündüz olduğundan daha cürətsiz. Daha korkak alanı gördünüzsiz. Sıxdalıq. Sıxdalıq artıqdır sizdə cürətdən. Yaxşı ki bu işi gecə bildim mən. Yaxşı ki nə görəm var, nə də dallar. Alma gözümden gelen de bayan Çatski buradaydı. Bak, ben yine buradayım. Durmayın. Göşledin. Buna bayağından da artık sebep var. Kapmada takıldı. Anlaşıldı siz. Görmeni bir kime? Kime satıklar? Ah, nece hissimden odlanmadım ben. Gözlerimle gördüm. İnanmadım ben. Oğlumda İsmet'i, bu köhne dostu kurban ettiğiniz o oğla. Bir bakın. Korkarak sorgu sualdan kapının dalına girip yok oldu. Talihin işini kim bilir ya? Bu mevsim keslerincidir Erbak. Dünya bir cennet malçalinlere. Taksım kerem yüz min kerem. Kim diyerdi ki o iblis değilim. Herkes tarafları peşindedir. Fitiler burada. Ay Allah, bize doydu tatana meşbesi. Yusura. Arkanca. Çal dolun biraz. Artık bana çıkardı şabı. Hani be soğurlar. Aha. Tanıştı hanı. Ah. Sofya Pavlovna, ləkən, utanmaz, gör bir kiminəndir, harada, nə zaman? Halis alasıdır, qalmaz yaşamdan, o da gözümdən ki uzaqlaşardı, tez bir oynaş tapıb mazaqlaşardı. Qızım, qorx Allahdan, gözünü söylə, nə ilə tollamış o səni nə ilə? Dəli adlandıran sən oldun onu. Yax, axmaq da mənəm, kör olan da mən. Qonaqlarla odur, bunu düzəldən. Gizmi suyu qətdir, mənə qarşı bu. Nə üçün başına gəlsin bu qəza, heç? Belə bir uydurma, belə bir yalanla. Yenə mi borçluyam sizə? Qardaşım, başımı aldatma mənim. İstər laf savaşın. İmrəmən, ax, firda, əhmənun, sən bir kötüysən, tasır məndədir ki, bir yapalağı qapıcı qoymuşam. Nə oğlu kəsir, nə bir şey dayar, haradaydın, hansı cəhənnəm olmuşdan basil? Niyə qapılar açıq qalıb, niyə? Niyə həm kör oldun, həm də kör, niyə? Yax. Köyləmiş ki, sizin yeriniz, məni bir quruşa satarsınız siz. Sən də gözlərindən bizlik yağan qız. Sənin kələyində bu işlər qalmış. Yax, sənin yerin deyil, Masva. Uzaq bu diladər, cəld adamlardan bir insan gözdə görməzsən daha. Uzaq! Bir baş, sərat.
Kalancıl olan vayal çatmaz. Yetmez kendi. Sen de ip eğilip edersen kumar. Seni de esne derdiğini kitaplar. Sizden sercana. Heyecan budur bak. Sofya olan yere basmayın ayak. Ehvedin. Ben başımı itirmişim. Bir şey anlamıram eşittiğinle. Sanki açılacak çok şey var hele. Gerg olup kalmışam min bir hayali. Nese gözlüyürem. Naşıyam. Naşı. Çektiğim zehmete, zillete karşı gör kimden umdum mükafatımı. Tərəsdim, dört nala çatdım atım, əzdim. Saadəti yaxınsalar, gör kimin huzurunda. Mən biraz bundan qabaq sonsuz bir təvazu, bir ehtirasla ən zərif sözlərimi saçdım solsağa. Sizsə gör kimi seçdi, Seyha? Məndən kimi üstün tutduz qat-qat? Niye zərb etdiniz mənim iplə? Niye demədiniz keçmişsiniz? Ələ salıbsınız hazırda ələ. Niye demədiniz ki artık o his? Bu iki ürəyin o pak sevgisi acı xatirətə intilirsizdir. Artık kifayətdir. Mən fəxr edirəm ki sizi tərk edir könlüm bugündən. Siz de rütbe perest ata varın. Gertlet mürcüsüyle bekliyorum. Korkmayın. Almarım kız hızını. Artık ben ayıldım. Açıldı gözüm. İndi yeridi bak. Yan yana düzüp kıza, atasına, ah mah oynaşa ve bütün dünyaya kalbim kin saça. Sadakat umduğum gör kimmiş? Kim? Gör beni bir haraddi talim. Hamı kovur, hamı söyür. Ne çoxdur qəddar. Dostluqda yok olan düşmənlikdə var. Ne çoxdur sözbazlar, fitnəkar qaralar. Min hilə, min şər uyduroyda çaftarlaşanlar. Mənə bir ağızdan dəli dediniz. Bəli, haqlısınız. Şəksiz, şübhəsiz. Sizlə bircə gün qalan bir kəsin, sizlə bircə nəfəs alan bir kəsin xarab olmamışsa baş əlbət. O, odalov içindən də çıxar salamət. Uzaq, Moskvadan uzaq. Demərəm bura. Arxama baxmadan düşüb yollara, taparam bu kiçik gönlümə bir yer. Karet, mənə, karet!